Laçın rayon polis şöbəsinin əməkdaşları Xocavənd rayonunun Üçtəpə adlanan ərazisində tərk edilən hərbi mövqelərdən bir avtomat, 3 müxtəlif növ pulimyot 9 əl qumbarası, 11 avtomat darağı, bir minatanın nişangah qurğusu və 3500 müxtəlif çaplı patronlar aşkar edərək aidiyyət üzrə təhvil veriblər. İşğaldan azad edilmiş ərazilərdə döyüş sursatlardan aşkar olunaraq təhvil verilməsi istiqamətində mütəmadi profilaktiki tədbirlər davam etdirilir.